Salam. Ermənistanın 30 il ərzində işğal altında saxladıqları rayonlarımıza vurduqları ziyan göz qabağındadır. Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilər artıq dünya marağındadır. 18 dekabr tarixində İtaliya ilə Azərbaycan arasında Qarabağla bağlı müqavilə imzalandı. İtalyanlar azad Qarabağda energetika infrastrukturunun yaradılmasına əməkdaşlıq edəcəklər. Video konferans formatında qarşılıqlı əməkdaşlıq sayəsində təchizat müqaviləsi imzalanıb. Daha ətraflı müzakirəmiz bu dəfə milletvekili Sevil Hanım Mikayılova ilə olacaq. Sevil Hanım, hoş gəlmisiniz. Hoş İlk öncə istərdim ki, Azad Qarabağda həyata keçiriləcək dünənki imzalanan layihə haqqında fikrinizi öyrənim. Daha sonra isə Azərbaycan və İtaliya iki tərəfli münasibətlərindən danışaq. Çox xoşdur ki, biz bugün azad olunmuş ərazilərimizdə infrastrukturun bərpa olunması, bu ərazilərdə quruculuq, yaradıcılıq işlərinin aparılması barədə müzakirələr aparırıq. Bu ərazilər Azərbaycanın ümumi ərazisinin 1/5-ini təşkil edir. Yəni, gördüyümüz kimi kifayət qədər böyük bir ərazidir və çox təəssüf ki, 30 il işğal altında qaldığı üçün infrastruktur bu ərazilərdə tamamilə dağıdılmışdır. Və əlbəttə ki, infrastrukturun bərpa olunmasında energetika sektorunun çox böyük rolü var və enerji təchizatının bu rayonlara aparılması da ümumdə məsələlərdən biri idi. Cənab Prezident hələ müharibənin başladığı ilk günlərdə çox vacib bir bəyanatla çıxış etmişdi və bildirmişdi ki, bu bir həqiqət zamanıdır. Kimin dost və yaxud dost olmamasını həqiqətən də bu əks hücum əməliyyatları çox bariz şəkildə, açıq şəkildə göstərdilər və İtaliya adını çəkdiyimiz Avropa dövləti, ümumiyyətlə dünyanın ən qabaqçıl iqtisadiyyatlarından sayılan İtaliya dövləti sözün əsl mənasında çox obyektiv, ədalətli bir mövqe sərgilədi həmin bu döyüş əməliyyatları gedən müddətdə və Azərbaycanın haqlı mövqeyinin tərəfində durdu. Əlbəttə ki, bu çox təqdirə layiq bir hal idi və məntiqi nəticəsi olaraq da sizin qeyd etdiyiniz quruculuq işlərində İtaliya ilk dövlətdir ki, məhz İtalyan şirkəti Azərbaycan dövləti ilə müqavilə imzalayır və bu ərazilərə enerji təchizatının həyata keçirilməsini başlayacaqdır. Bu kifayət qədər böyük bir layihədir. 4 rayonu əhatə edəcəkdir. 110 kilovoltluq elektrik stansiyalarının tikilməsindən söhbət gedir və İtaliya belə demək mümkünsə ilk qaranquş olaraq bu ərazilərdə quruculuq işlərinin, yeni infrastrukturun yaradılmasını təmin edəcəkdir. Ümumiyyətlə İtaliya-Azərbaycan münasibətlərinin çox tarixi, qədim belə ənənələri var, mövcuddur. Amma suverenlik qazandıqdan sonra Azərbaycan bu münasibətlər tamamilə yeni bir fazaya qədəm qoydu və düşünürəm ki, son illərdə ümumiyyətlə Azərbaycan və İtaliya münasibətləri sözün əsl mənasında özünün intibah dövrünü yaşayır desək, yəqin ki, yanılmarıq və elə yola saldığımız 2020-ci ildə Azərbaycan prezidentinin İtaliyaya reallaşdırılmasını dövlət səfəri bu fevral ayında baş tutmuşdu və imzalanmış çoxsaylı müqavilələri və sazişləri dövlətlər arası qeyd etmək olar. Amma bunların fövqündə dayanan isə məhz Azərbaycan-İtaliya çox ölçülü strateji əməkdaşlıq haqqında müqavilə idi. Mən düşünürəm ki, bu sənədin imzalanması əlbəttə ki, Azərbaycan-İtaliya münasibətlərinin çox uzun illər üçün belə deyə, yol xəritəsini ortaya qoydu. Burada həm siyasi, həm iqtisadi, həm də humanitar aspektlər öz əksini tapmışdı. İtaliya şirkətlərinlə dünən bağladığımız müqavilə bir ilkdir, amma biz düşünürük, ümid edirik və əminik ki, bu cür müqavilələr İtaliya şirkətləri ilə bağlanacaq və İtaliya çox aktiv şəkildə azad Qarabağın bərpasında belə deyək ki, iştirak edəcəkdir. Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının video konferansı formatında keçirilən iclasında çıxış edən dövlət başçımız bir daha fikirləri təkrarladı ki, yəni birinci müqavilə Türkiyə şirkəti ilə imzalandı, ikinci müqavilənin isə İtaliya şirkəti ilə imzalanması nəzərdə tutuldu. Və qeyd etdiyiniz kimi də bəziləri üçün bəlkə də bir sual yarana bilər ki, Türkiyə sual yarana bilməz, amma İtaliya tərəfi sual yarana bilər ki, niyə məhz İtaliya? Və mən istərdim ki, biraz da biz İtaliyanın yəni dünyaya verdiyi faydalardan danışaq. Yəni doğrudan da işgüzar həyatda İtaliyanın önəmliliyindən danışaq. Yəni İtaliya şirkətlərinin önəmliliyindən.
İtaliya ümumiyyətlə ilk Avropa dövlətidir ki, yəni Azərbaycanla münasibətlərdən söhbət gedirsə, ilk Avropa ölkəsidir ki, Dağlıq Qarabağ münaqişəsinin həlli prosesində kifayət qədər aktiv mövqe tutaraq döyüş əməliyyatlarından sonra dövlət adamları səviyyəsində, heyətlər səviyyəsində Azərbaycana səfərlər həyata keçirmişdi və xatirinizdədirsə, dekabr 7-sində, 8-ində Deputatlar Palatasının bir qrup senatoru Azərbaycana səfər etdilər və təkrar etmək istəyirəm ki, bu ilk Avropa ölkəsidir ki, döyüş əməliyyatları bitəndən sonra Azərbaycana rəsmi səfər reallaşdırdı və onlar Azərbaycanın erməni təcavüzünə məruz qalan bölgələrində oldular. Öz gözləri ilə bu faciələri gördülər və Avropa ictimaiyyətinə bunu çatdırdılar. Ağdam haqqında çox müfəssəl bir məlumat verdilər Avropa auditoriyasına və məlumatlandırlar ki, bu ruhlar şəhəridir və xatirinizdədirsə bununla bağlı çox böyük bir reaksiya da var idi Avropa ictimaiyyətində və ondan sonra dekabrın 9-unda yenə də İtaliyanın Xarici İşlər Naziri səviyyəsində, Nazirliyi səviyyəsində bir rəsmi səfər Azərbaycana reallaşdırıldı. Bu dəfə də Azərbaycan-İtaliya dövlətlərarası, hökumətlərarası qrupun rəhbəri Di Stefano, o həm də Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyində dövlət katibi vəzifəsini həyata keçirir və bu səviyyədə Azərbaycana bir səfər oldu. Və eyni zamanda söyləmək lazımdır ki, bu səfərlərdən sonra da söylədiyimiz, az öncə haqqında danışdığımız sazişin imzalanması İtaliyanın niyyətini tam şəkildə ortaya qoyur. Yəni, İtaliya ilk gündən də Dağlıq Qarabağ münaqişəsinin həllində bunu biz qeyd etməliyik ki, hələ bu söylədiyimiz münasibətlərimizdəki addımlar atılmamışdan əvvəldə kifayət qədər ədalətli mövqü tutan bir dövlət idi. Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Və də Dağlıq Qarabağ münaqişəsinin məhz Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmasına tərəfdar idi. Yəni, əlbəttə ki, bu cür münasibət sərgiyən dövlət dost dövlətlər sırasındadır və İtaliya ilə əməkdaşlığımızın bugünkü səviyyəsi də əlbəttə ki, gözlənilən idi. Amma bu yöndə addımların atılması da çox vacib idi və burada biz artıq Azərbaycan və İtaliya arasında TAP layihəsinin Cənub Qaz Dəhlizi çərçivəsində formalaşdırılan TAP layihəsini qeyd etməliyik ki, yaxın günlərdə, yaxın gələcəkdə bu layihə istifadəyə veriləcək və Avropa Birliyinin enerji təchizatında diversifikasiyasını həyata keçirilməsi üçün çox mühüm bir addım hesab olunan TAP layihəsinin məhz ünvanı İtaliyadır. İtaliya dövləti bunu çox yüksək dəyərləndirdi. Mən düşünürəm ki, dünyanın aparıcı iqtisadiyyatı olan İtaliya ilə münasibətlərimizdəki bu cür mərhələlər və bu cür sazişlər, bu cür addımların atılması həm də Azərbaycana verilən önəmdir. Azərbaycanın resurslarının, potensialının yüksək qiymətləndirilməsidir. Azərbaycanın siyasi hakimiyyəti ilə əməkdaşlıqda İtaliyanın özünün birbaşa olaraq çox qərarlı olmasını göstərir. Eyni zamanda xalqlarımız arasında da xoş münasibətlərin mövcud olmasını birbaşa olaraq sərgiləyir. Yeri gəlmişkən, burada bəzi Avropa ölkələrinin qısqanclığını da qeyd etməliyik. Amma eyni zamanda düşünürəm ki, bir çox ölkələr də olacaq ki, yəni Qarabağa böyük maraq göstərəcəklər investisiya baxımından. Heç sözsüz, yəni İtaliyanın cəlb olunması azad olunmuş ərazilərdə işləmək üçün bir sıra dövlətlərdə artıq belə deyək, bir canlanma yaradıbdır, istək var. Əlbəttə ki, Azərbaycan dövləti hər zaman xoş niyyətli dövlətlər üçün açıq olubdur, ədalətli mövqe sərgiləyən dövlətlər üçün açıq olubdur və Dağlıq Qarabağa da məhz yaradıcı, qurucu bərpa etmək və davamlı sülhə xidmət edən layihələr gətirən dövlətlərlə, şirkətlərlə əməkdaşlığımız bir mənalı olaraq mümkün olacaq. Çünki dövlətimizin niyyəti bunu aydın şəkildə göstərir. Və
Bugün artık Azerbaycan ictimaiyetinde geniş müzakirə olunan Azerbaycan-İtalya Universitetinin yaradılmasıyla bağlı razılığın elde olunmasıdır. Bu özünde çok mühim bir adımdır. Hatta bazıları bu universitetin yaradılmasını ve Cənab Prezident qeyd etmişdi ki, o hatta əlavə edib ki, memarlıq fakültesinin bura daxil olunması çok vacibdir. Yani ruhen yakın olmağımız elbette ki, her zaman bunun hakkında biz danışmışıq, ama mədəni əlaqələrimizin, humanitar əlaqələrimizin məhz bu cür, bu səviyyədə daha üst qatda inkişaf etdirilməsi üçün bu universitet öz sözünü deyəcəkdir. Və düşünürəm ki, kifayət qədər çoxlu sayda Azərbaycanlılar, Azərbaycan vətəndaşları bu universitetdə təhsil alacaqlar və bu Azərbaycanın insan kapitalının inkişafına gətirib çıxaracaqdır. Və məhz belə deyək, İtaliya mədəniyyətini, İtaliya memarlığını və ümumiyyətlə informasiya texnologiyaları sahəsində də İtaliya özü aparıcı ölkələrdən biridir. Qabaqcıl innovativ ideyaların tədris olunduğu bu universitetin məzunları gələcək Azərbaycan üçün sözün əsl mənasında böyük bir insan resursunu təşkil edəcəklər. Yeri gəlmişkən, siz də qeyd etdiniz ki, Avropa yəni memarlığı ilə, yəni bütün dünya artıq bu memarlığın şahididir. Amma eyni zamanda onu da qeyd etmək istərdim ki, Azərbaycan memarları və ya Azərbaycana köhnə vaxtlarda, yəni dəvət olunan memarların da içərisində Avropanın da marağını çəkən bizim memar işlərimiz var. Yəni bizim də çox gözəl memarlarımız var Azərbaycanda görülən işlər. Yəni bu Avropada da təkrar olunur yəni. Avropanın elə ölkələri var ki, mükəmməl mədəniyyət inteqrasiyalı mədəniyyətdir. Mükəmməl mədəniyyət məhz müxtəlif belə deyə, mədəniyyətlərin qovuşuğunda yaranır və bayaqları az əvvəl qeyd etdiyim kimi də xalqlarımız arasında olan bu ümumi mənəvi oxşarlıq da heç sözsüz ki, bu mədəni müstəvidə də özünü əks etdirir. Mən burada bir harşıya çıxaraq xüsusi qeyd etmək istəyirəm ki, Azərbaycanla İtaliya arasında humanitar sektorun inkişaf elətdirilməsi əlbəttə çox təqdirə layiq hal idi. Niyə görə? Bu çox nümunəvi bir münasibətlər idi. Baxın, İtaliya özü yəni xristiyan aləminin ən belə deyək dərin beşiyi sayılan bir dövlətdir. Vatikan onun ərazisində yerləşir və Katolik kilsəsi məhz bu dövlətin ərazisindədir. Və Azərbaycan İslam ümmətini, İslam dünyasını təmsil edən gənc suveren bir dövlətdir. Amma buna baxmayaraq, Azərbaycanın birinci vitse prezidenti Mehriban xanım Əliyevanın İtaliyada, Vatikanda reallaşdırdığı mədəni layihələr və buna İtalyan dövlətinin və Vatikanın verdiyi qarşılıq və hörmət. Əlbəttə ki, bütün bunlar hamısı münasibətlərin daha da dərinləşdirilməsi, cilalanması, yeni bir müstəviyə daxil olunması üçün çox möhkəm bir özül yaradır. Dövlətlər arasında siyasi və humanitar sahədə anlaşıq olmadıqca iqtisadi sahədə də hansısa bir irəliləyişə nail olmaq mümkün deyildir. Və dövlət səfəri çərçivəsində də imzalanmış həmin o memorandumda, həmin o sənəddə məhz bütün sektorların, bütün əməkdaşlıq üçün, bütün sahələrin əhatə olunması əslində xalqlarımızın uzun illik, 10 illər boyunca əməkdaşlıqdan bəhrələnməsini ehtiva edirdi. İmzalanan müqaviləyə görə Ağdam, Füzuli, Kəlbəcər və Qubadlı rayonlarında inşa olunacaq 4 ədəd yarım stansiyadan söhbət gedir və burada Ansaldo Energi şirkəti həyata keçirəcək, bilirsiniz. Bunun ardı gələcək. Yəqin ki, Sevil xanım, mən belə düşünürəm. Əlbəttə ki, ümumiyyətlə Azərbaycan və İtaliya arasındakı münasibətlərdən əgər danışırıqsa, İtaliya Azərbaycanın ən böyük idxalçı ölkəsidir. Azərbaycanın idxalının təxminən 30%, 28%-dən artıqdır bu rəqəm. Məhz İtaliyanın payına düşür. Amma struktur baxımından, yəni burada enerji daşıyıcılarının payı çox yüksəkdir. Burada neft və qaz məhsulları əlbəttə ki, üstünlük təşkil edir. Və eyni zamanda açılmamış fındıq, yəni onun alınmasında İtaliya çox böyük maraq göstərir və Azərbaycanda satın almalarında iştirak edir. Amma bundan sonra Azərbaycanın qeyri-neft sektorunun inkişafında, ümumiyyətlə qeyri-neft sektorunda İtaliya şirkətlərinin fəal şəkildə iştirak etməkdən maraqlı olması əlbəttə ki, çox müsbət bir haldır. Bu vaxta qədər 6 milyard dollar həcmində İtalyan şirkətləri Azərbaycana investisiya yatırımı ediblər. Azərbaycan şirkətlərinin də əlbəttə ki, İtaliya iqtisadiyyatı
ticaretinde payı var ve bu ümumilikdə 1,5 milyard dollar civarındadır. Ama biz bu rəqəmləri oxşarlaşdırmaq ve onları daha da büyütmek əzmindeyik ve düşünürük ki bugün 100'e kadar İtalyan şirketi eğer Azerbaycan'da fəaliyyət göstərirsə, biz onların sayını daha da artırmalıyıq ve artık İtalyan şirketlerinde olan bu maraq ve Azerbaycan'a gelmek, burada işlemek, yaradılan şəraitdən məmnunluq əlbəttə ki həm investisiyaların həcminə öz təsirini göstərəcək, yəni onların daha da çoxalması üçün, həm struktur baxımından ixrac ithal əməliyyatlarında ticaret dövriyəsinə öz təsirini göstərəcək, yəni biz artıq enerji daşıyıcılarının satışından danışmayacaq, daha digər sahələrdən danışacaq. Məsələn, Azərbaycanın ithal portfelində İtaliya məhsulları çox çeşidlidir və biz bugün Azərbaycan hökumətinin məramı ondan ibarətdir ki, məhz İtaliyanın da ithal portfelində artıq bu cür şaxələnmələr olsun və struktur daha da zənginləşsin. Və şirkətlərin burada artıq öz işlərini qurması və yeni sahələrə yiyələnməsi, belə deyək ki, bu məramın reallaşmasına xidmət göstərəcək. İtaliya özü çox qabaqcıl, innovativ, ümumiyyətlə bütün iqtisadiyyatın sahələrində kifayət qədər iqtisadi yeni innovativ modelləri istifadə edən bir ölkədir və məhz belə bir qabaqcıl iqtisadiyyatın Azərbaycana gəlməsi və bu sahələrə tətbiq etməsi əlbəttə ki Azərbaycan iqtisadiyyatının da keyfiyyətcə hansı formada olduğunu indidən göstərir. Yəni önəmli məsələlərdən biri də odur ki, əgər söhbət enerjidən gedirsə, bu orada yaşayış deməkdir, bu orada inkişaf deməkdir. Yəni bizim insanlarımız ora gedəcək. Əlbəttə ki, bu tək enerji ilə kifayətlənməyəcəkdir. Az öncə qeyd etdiyimiz kimi infrastrukturun əsasında Əlbəttə. Enerji sektorunun yaradılması çox mühüm amildir. Amma çünki enerji çox mühümdür. Yəni, bəli, çünki enerji sektoru ilə bağlı, yəni ümumiyyətlə bu torpaqlarda, yəni İtalyan senatorlarının da qeyd etdikləri kimi bu ruhlar şəhərinə çeviriblər Ağdamı. Burada bir bina yoxdur yaşamağa. Ümumiyyətlə xarabalığa çeviriblər Azərbaycan torpaqlarını və 30 il müddətində düşmən tərəf çox təəssüf ki, nəinki burada qrup yaratmayıb, eyni zamanda olanların da tam şəkildə dağıdılmasını dağıdıbdır. Və ona görə də artıq bu torpaqlarda tamamilə hesab edin ki, boş yerdə yenidən sıfırdan başlayıb qurmaq lazımdır. Burada su təchizatı ilə bağlı da əlbəttə ki, işlər görülməlidir. Yəni, infrastrukturun əsasını təşkil edən bir sahə olduğu üçün bunu qeyd edirəm. Tikinti sektorunun da burada inkişaf etdirilməsinə çox böyük ehtiyac var. Çünki dediyimiz kimi bir bina belə yoxdur ki, burada yaşasınlar. Yəni insanlar hətta yayılan video roliklərdən də görsənir ki, öz evlərini belə tapa bilmirlər. Yəni çünki həddindən artıq viran qoyulub, altı üstünə çevrilmiş ərazilərdir. Belə olan halda yəni biz artıq burada yenidən sıfırdan bir həyat quracağıq. Əlbəttə ki, biz onun gələcəkdə hansı səviyyədə olduğunu çox gözəl görürük, başa düşürük ki, dövlətimiz bu torpaqlarda sözün əsl mənasında bir cənnət yaradacaq və insanlarımızın normal həyatını təmin edəcəkdir və bu cür əməkdaşlıq formatları da əlbəttə ki, məhz bu istəyimizin reallaşmasına kömək edəcək. Təşəkkür edirəm Sevil xanım gəldiyiniz üçün. Qeyd edim ki, studiyada qonağımız millət vəkili Sevil xanım Mikaylovaydı və təbii ki, biz Azad Qarabağda görüləcək layihələrdən dünən önəmli bir, yəni 18 dekabr tarixində önəmli bir müqavilə imza atıldı. Bu müqavilə Azərbaycan və İtaliya arasında oldu. Enerji sektoru ilə bağlı idi. Və biz bu haqda danışırdıq. İnşallah ki, daha Azad Qarabağda yəni görülən layihələrin daha genişləri olacaq, daha böyükləri olacaq, mühtəşəmləri olacaq və biz onları bərabər yenə də müzakirə edəcəyik. Təşəkkür edirəm. İnşallah. Çox sağ olun. Sağ olun. Siz sağ olun. Gözünüz realda olsun.